Rəssamlar İttifaqında xalq rəssamı Mikail Abdullayevin 150 yubileyi münasibəti ilə xatirə gecəsi keçirilib. Tədbirdə rəssamın tələbələri iştirak edərək, Mikail Abdullayevlə bağlı xatirələrini bölüşərək onun yaradıcılığının böyüklüyündən bəhs etdilər. Bizim hamımız, mənim müəllimdə xatirələrində qalıb, onun öyrətdiyi əsərlərlə biz də onu davam elətdiririk. Yəni bu barədə bizə çox böyük nətərdir, sənət qoyub gedib. Öz əsərləri də, özü də olmasa, onun əsərləri bir məktəbdir. Yəni, indi məndən sonra da gənclər də, akademiyada oxuyan uşaqlar da istərdim ki, gedib gəlsinlər, baxsınlar akademiyada, o təsvir sənət əsərlərinə baxsınlar, bir məktəb görsünlər. Rəssamlar İttifaqının sədri Fərhad Xəlilov öz çıxışında Mikail Abdullayevin həyatda, insanlarda gördüklərini olduğu kimi kətan üzərində əks etdirməsi və milli təsviri sənətimizə bədilik gətirən rəssamlardan biri olduğunu vurğulayıb. Bu illəri Mikail müəllimin 100 illiyi keçirilir və biz də əlbəttə Rəssamlar İttifaqında onun şagirdlərinin əsərləri ilə bərabər xatirə gecəsini keçirdirik. Doğrudan da deməliyəm ki, bax, o qədər də çox vaxt keçməyib Mikail müəllim dünyasını dəyişəndən, amma bugün artıq biz daha dəqiq, daha görürük ki, onun əsərləri, baxın, muzeydə çox böyük sərgisi açılmışdı. Və demək olar ki, orada bir dənə boş əsəri yoxdur. Biri-birindən gözəl əsərlərdir. Doğrudan da Mikail müəllim Azərbaycanın tarixində mən hesab edirəm ki, bir rəssam kimi ən mühüm yeri tutur. Daha sonra Mikail Abdullayevin həyat və yaradıcılığına həsr olunan sənətli film nümayiş olunub. Bu sərgidə Mikail Abdullayevin həyat və yaradıcılığına həsr olunmuş, rənglə yazılmış tarix sənətli filmimiz getdi və bu filmdə mən bəlkə də yeganə filmdir ki, bütün Mikail Abdullayevin sağlığında olan radioda və müxtəlif səs yazma yerlərində olan səsindən götürüb bu filmi onun səsi üzərində işləmişəm, səsi üzərində qurmuşam. Mikail Abdullayevin həyat və yaradıcılığı olan onun fəaliyyətinin hər bir hissəsi, yəni rəngkarlıq, boyakarlıq, heykəltaraşlıq, qrafika, mozaika, bütün hər biri ayrı-ayrılıqda bir bölmə olaraq bu filmdə göstərilmişdir. Azərbaycan təsviri sənət tarixində elə rəssamlar var ki, onlar sənət ideallarını daha uzaq zamanlara hesablayaraq əsərlər yaradıblar. Bu şəxslərdən biri də Mikail Abdullayevdir ki, onun sənəti daim yaşayacaq və gələcək nəsillərə ilham qaynağı olacaq. Çərkəz Quliyev, Qurban Hüseynov, Səhər Çağı.